Salam əziz dostlar, bu videoda mən bildirmək istəyirəm tarixdə mövzusu olmuş 15 MV3 dövləti hansılar olur? Ən birinci yerdə Eramızdan əvvəl 176-cı ildə mövzusu olmuş Hun imperiyası olub, ərazisi 9 milyon kvadrat kilometr olub. Tarixdə mövzusu olmuş ən böyük türk dövləti Hun dövləti olub, Hun imperiyası olub. Sonra ikinci sırada Qırğız xaqanlı olub, 900-cü illərdə qurulan bu xaqanlığın ərazisi 8 milyon 100 milyon kvadrat kilometr olub. İndiki Qırğızstanın qat-qat böyük. Tarixdə mövcud olmuş ikinci ən böyük türk dövləti Qırğız xaqanlığı olub. Üçüncü sırada 557-ci ildə olan türk xaqanlığı idi. 6 milyon kvadrat kilometr ərazisi bu dövlətin. Dördüncü sırada tarixdə mövcud olmuş dördüncü ən böyük türk dövləti 624-cü mövcud olmuş Osmanlı imperiyası olub. Ərazisi 5200 milyon kvadrat kilometr olub. Tarixdə mövcud olmuş 5-ci ən böyük türk dövləti Teymürlər dövləti olub, ərazisi 4 milyon 400 min kvadrat kilometr olub. Altıncı sırada da Hun dövlətidir, 441-ci ildə ərazisi 4 milyon kvadrat kilometr olub. Attilanın Avropada yaratdığı türk dövləti. 7-ci sırada da Hun dövləti olubdur, Orta Asiya və Afqanistanda olan Eftalitlər dövləti, Hun dövləti 490-cı ildə ərazisi 4 milyon kvadrat kilometr olub. 8-ci sırada Şərqi Türk xaqanlığıdır. Ərazisi 4 milyon kvadrat kilometr 624-cü ildə. 9-cu sırada Qərbi Türk xaqanlığıdır. Ərazisi yenə 4 milyon kvadrat kilometr 630-cı ildə mövcud olmuş dövlətin. 10-cu sırada tarixdə mövcud olmuş ən böyük türk dövləti Əfşarlar dövləti Nadir Şah yaratdığı. Burada bir səhv var, 6 milyon yox 4 milyon kvadrat kilometr ərazisi. 11-ci sırada Səlcuq imperiyasının ərazisi 3 milyon 900 milyon kvadrat kilometr olub. 12-ci sırada 3 milyon 600 milyon kvadrat kilometr olub. 1218-ci ərazisi 3 milyon 600 milyon kvadrat kilometr olub. 13-cü sırada nəhayət Azərbaycan Səhəvilər dövlətidir. 1512-ci ildə ərazisi 3 milyon 500 milyon kvadrat kilometr tarixdə mövcud olmuş 13-cü ən böyük türk dövləti Səhəvilər dövləti olub. On dördüncü sırada Səfəvilərdən sonra Şeybanlar dövləti olur. Özbək Şeybanlar dövləti ərazisi 3 milyon 500 min kvadrat kilometr olur. Nəhayət sonuncu tarixdə mövcud olmuş 15-ci ən böyük dövlət Qəznəvilər dövləti olur. Türk dövləti 3 milyon 400 min kvadrat kilometr olur ərazisi. Çox sağ olun demədiyiniz üçün.